Uşaqlar çox zaman gözlərində zəifliyin fərqinə varmırlar və yaxud da bunu valideynlərinə şikayət etməzlər. Valideynlər də uşaqların gözlərində əgər zəiflik varsa, bunu kənardan hiss edə bilmirlər. Bəzən zəiflik hər iki gözdə olmaya bilir. Bir gözdə zəiflik varkən, digər göz isə tam 100%-li görə bilir. Bunu yalnız müayinə zamanı aşkarlamaq mümkündür və vaxtında təyin olunmuş eynək nömrələri, vaxtında aparılan düzgün müalicə nəticəsində uşaqların görmə ehtiliyini 100%-ə çatdırmaq mümkündür. Və belə təqdirdə gələcəkdə yarana biləcək tənbəllik, yəni ömürlük olaraq davamlı görmə etkisindən də uşaqları xilas etmiş oluruq. Bu səbəbdən də uşaqları 1 yaşda, 3 yaşda, 6 yaşda və 15 yaşın tamamında bir dəfə oftalmoloji bir müayinədən keçirmək mütləqdir.